Mən Kemal Bəyənadlı çox eşitmişdim, həqiqi. Demək bir qadın var idi, çox kiloğlu idi. O ana olmaqda çox çətin idi ona, çox qorxurdu yazıq. Hətta ana olmaqdan vaz belə keçmiş. Gəlin doktor, hoş gəlin, səfa gətirmişsiniz. Çox şad oldu. Baxmayın ki, belə cavan görünür, amma çox təcrübəli həkimdir. Və Türkiyədə təhsil alıb, ən yüksək bal toplayıb, universitetə qəbul olub, bu bir. Ən yüksək göstərici göstərib universitetdə. O vaxtda biz danışacağıq, diplomlardan danışacağıq, onun qazandığı tərcümələrdən danışacağıq, sizə məlumat verəcək. Ya, neydi məsələ? Bax, mən burada ekrandan, əziz qadınlar, xanımlar, məsləhət bilirəm bu kişinin. Bu çox peşəkar həkimdir, çox peşəkar ginekoloqdur. Və siz bu adama ehtibar edin, bütün qadın xəstəlikləri. Hamısı, demək, bizim Kemal bəy tərəfindən müayinə malicə olunur. Doğuş məsələləri. Kiloğlu qadınlar var, mən bir nümunəni sizə deyim, adını çəkməyəcəm, incər məndən, mənim iş yoldaşım olub. Qadının şəkəri var idi, qadının təzliqi var idi və çox kiloğlu idi. O demək, təbii ki, ana olmaq məsələsi çox çətin idi, axırda bunlar qərar verdilər. Uşağım, mən neçə aylıq idi, 5 aylıq idi, 6 aylıq idi, bu dedi ki, yox, məndə alınmayacaq, mən öləcəm. Yəni, mən istəyirəm bu uşağı məhv eləyəm. Və sonra Kemal bəyə məsləhət gördülər o həmin xanıma və şükürlər olsun ki, hər şey yaxşı oldu, doğuş da çox gözəl oldu və hər şey yaxşı oldu. Mən ona görə qismət bu gedəmiş, sizə təşəkkür bildirəm. Çox dəyər verdiyimiz bir insan idi o xanım. Və doktor, biz Palina xanıma görə sizi narahat eləmişik. Palina xanım qəribdir, qonaqdır, Rusiyadan gəlib, Bizar adında bir oğlanı sevib. Palina, bu cüm cüm podzərcəvəd. Всей души своей я вам очень благодарна. Я не ожидал, что так будет помощь. Хош gördük, hər birinizi salamlayıram mən də. Sizin proqramınızda ilk dəfədir iştirak edirik. İlaxı Şərşənbəsində təsadüf elədi. Hər birinizi təbrik edirəm. Bütün Azərbaycan xalqını təbrik edirəm. Və elə bir məsələyə hər halda dənk gəldik ki, təsadüf elədik ki, işte Palina xanımın mən vəziyyətində əslində kənardan, mən də yeni gəldim proqrama, kənardan biraz qulaq misafiri oldum. Daha öncə heç görmədiyimiz, bilmədiyimiz, tanımadığımız birisi. Təbii ki, ilkin müayinələrini bilmirəm. Daha öncə olubmu, olmayıbmu hamiləlik müddətində? Olub. Ona deyə bilər ki, çox çətin olacaq sənə. Doğuşun dəhşətli bir şeydir. Yəni, adətən ilk keysəriyyədən sonra düzdür. Bəlli bir müddət keçdikdən sonra keysəriyyə sonrasının normal doğuşlar da mümkündür. Amma ilkinin verdiyi travmalardan sonra artıq bu riskləri almağa dəyərmi? Yəni, sosio-psixolojik durumunu da göz önünə alaraq zənn edirəm, keysəriyyənin inşallah sağ salim ucağınıza alacaqsınız bu doğunuzda. Allah razı olsun. Mən bunu tam məsuliyyətlə sizə deyirəm. Bu adam çox bilikli həkimdir. Bütün ginekoloji problemlər, ondan sonra qadın xəstəlikləri, bax, qadın xəstəliklərin uzmanıdır. Həqiqi uzmandır. Həkim həm də uzmandır. Yazın 050-444-05-04. 444-05-04. Bax, indi də yazın, bax, İnstagram səhifəsində həkimin oradadır. Doktor... Bax, yazılıb Kemal Niftiyev. Bax, İnstagram səhifəsi də oradadır. İzləyə bilərsiniz, onun bütün işlərini izləyə bilərsiniz. Bax, hal-hazırda əməliyyat otağında həkimin iş prosesi sizin diqqətinizə çatdırılır. Həkimimiz Türkiyə Respublikasında çox uğurlu təhsil alıb, iş təcrübəsi var, neçə illər orada işləyib. Yazın 050-444-05-04. Bax, mən sizə deyim, bu həkimin əlində, belə deyək də, bilmədiyim, qadın xəstəliklə bağlı bilmədiyi sahə yoxdur. Ona görə gəlin, sağlam uşaqlar dünyaya gətirmək istəyirsinizsə, uşaqların gələcəyi naminə, gəlin peşəkar həkimlərə müraciət edin. Bu da bizim doktordur və bütün kritik doğumlar ki var, bütün kritik doğumlar. Bax, o adamlar gözü yumulu bu kişiyə müraciət edə bilərlər. Palinanı qəbul edirik, hə? Bəli, tam vasiliyyəti ilə qəbul edirik, inşallah sağ salimdə. Sadəcə ilk ricamız, yəni proqram sonrası da mütləq bəlli detayları danışacaq özü ilə də. Yəni ilkin müayinələrini biz də bir görəlim. Günü sabahdan gəlsin, artıq təqibimizə qoşulsun. Tam 9 aylıq deyilir, amma neçənci həftəsindədir. Ona görə bəlli bir gün təyin edəcəyik. Onlara uyğun şəkildə müayinələrini, gərəkirsə analizlərini hər birisini zaten özümüz üzərimizə götürərək hər birisini detaylı bir şəkildə incələyib. Çünki biz hər şeyi biraz daha profesional etməliyik.
mütləq hər şeyiyle. Çünkü kilolu bir hanımdır, hekayesini mütləq bilməliyik. Daha önce hamilelik şekeri yaşayıp mı, yaşamayıp mı? Mütləq bunlar önemlidir bizim için. Uşağın duruş şekli, işte plasenta yerleşimi, belli bir tibbi gösterişleri mütləq özümüz muayenədən keçirerek heç geciktirmeden. Günü sabahtan itibaren biz dəvət edirik Aynel Hanım'ı da. Biz her bir şeyimizi, adresimizi verəcəyik. İnşallah sabah detaylı muayenelerimizi eləyib, sonrasını xeyrisiyle bitirəcəyik inşallah. İnşallah. Çok güzel. Bizim Qazaxdan bir hamiləmiz oldu. Gilbert sendromlu hamiləmiz. Daha önce 6 dəfə Gilbert sendromlarında bildiğiniz kimi, dediğiniz gibi bilirubinler yükselir, bulantı qusmaları normalin çok üstünde olur hamiləliğin ilk trimestrinde, ilk 3 aylığında. Qazaxda ananı itirerek diye 6 dənə övladı ilk 12 haftada artık sonlandırılıb hamilelikleri. O xəstə yani bir şekilde bizimle tanış oldu ve biz onun doğumunu gerçekleştirdik. Yani tamamıyla bir neçə gün klinikada saxlamaqla bilirubin səviyyələrini de dediğiniz gibi birazcık oynayarak, bulantı qusmalarını da toparlayarak doğumunu gerçekleştirdik. Yani, çok təəssüf ki, öyle səhvlər çok olur. Halbuki həmin xanıma sən bir daha anı olabilmeyeceksin Gilbert sendromu ile bağlı. Yani doktor dedi ki, bəli, bəli. Şad olduq sizlerle tanış olmağa doktor. Var olasınız.